Şiə lideri Müqtədə Əs-Sədr bundan sonra İraqın siyasi həyatında iştirak etməyəcəyini bəyan edib. France Press agentliyinə istinadən verilən məlumata görə o bildirib ki, bundan sonra ölkə hökumətində onun maraqlarını heç bir siyasi blok və ya məmur təmsil etməyəcək. Müqtədə Əs-Sədrin rəhbərlik etdiyi hərəkatın İraqdakı bütün nümayəndəlikləri də bağlanacaq. Təhsil sosial, tibbi və təhsil sahələri üzrə təsisatların fəaliyyətini davam etdirməsi nəzərdə tutulur. Əs-Sədr tərəfdarlarından biri dini liderin qərardan hərəkat üzvləri üçün gözlənilməz olduğunu açıqlayıb. Qeyd edək ki, hazırda qeyri-rəsmi Bəsrə Əmiri adlandırılan Əs-Sədrin tərəfdarları İraq parlamentində 325 yerdən 40-ına sahibdir. Diqqət çəkən məqam odur ki, Şiə lideri siyasətdən getməsi haqqında parlament seçkilərini az qalmış bəyan edib. Parlament seçkiləri bu il aprelin 30-unda keçiriləcək. Əs-Sədr hazırki başnazir Nuri Əl-Malikinin ən ciddi rəqiblərindən biri sayılırdı. Müqtədə Əs-Sədrin 2003-cü ildə yaratdığı Mehdi ordusu Amerika Birləşmiş Ştatları qoşunlarının işğalına qarşı mübarizə aparan əsas qüvvələrdən biri olub. Şeyxin tərəfdarları 2008-ci ildə silahlı mübarizəni dayandırıb.